Bu binada en ali kürsüde oturanların bazıları indi Bakı'dadır. Onlar Bakı'ya gelmek istiyor. Onlar bizi hədəliyirdilər. Onlar deyirlər ki, onların tankları Bakı küçələrində olacaq. Haqlı çıxdılar. Onların tankları Qənimət parkındadır. Onlar deyirlər ki, Bakı'ya gəlib çay içəcəklər. Burada da haqlıdırlar. İndi çay içirlər. İstintak təcrizxanasında. Üç özünü prezident adlandırmış təlxək. Bax, burada oturub bizə meydan oxuyub. Bizi hədəliyirdi. Bizi təhqir eləyirdi. Bizsə təmkinlə hər şeyə yanaşdığımız kimi bu məsələyə də təmkinlə və səbirlə yanaşırdıq. Çünki bilirdik ki, biz bura gələcəyik. Mən bunu bilirdim. Düz 20 il bundan əvvəl. 2003-cü ilin oktyabrın 15-də Azərbaycan xalqına və özümə o sözü mən vermişdim. Bəli, biz 20 il gözlədik. Daha doğrusu 17 il. 3 il bundan əvvəl Şuşada bizim bayrağımız qaldırıldı. Ancaq biz istədiyimizə nail olduq. Azərbaycan xalqının 10 illiklər ərzində olan arzularını çin elədi. Azərbaycan xalqının ləyaqətini bərpa elədi. Biz torpaqlarımızı geri qaytarmışıq. Ərazi bütövlüyümüzü bərpa etmişik. Eyni zamanda öz ləyaqətimizi bərpa etmişik.